Mayın 5-də səhər saatlarından başlayaraq ölkə ərazisində hava şəraitinin qeyri-sabit keçəcəyi, güclü külək əsəcəyi proqnozlaşdırılır. Bununla əlaqədar Fövqəladə Hallar Nazirliyi əhalini ehtiyatlı olmağa çağırır. Gözlənilən hava şəraiti ilə əlaqədar Fövqəddə hallar Nazirliyi əhaliyə müraciət edərək, təcili naminə ciddi zərurət olmadan güclü küləklə havada bayıra çıxmamağı tövsiyə edir. Bununla yanaşı, əgər güclü külək sizi küçədə haqlayıbsa, yüngül konstruksiyalı və müvəqqəti tikilərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyləri və naqillərinin hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Bu zaman diqqətli hərəkət edərək yaxınlıqdakı binanın zilzəmsində və ya möhkəm tikildə daldalanmağa çalışmaq lazımdır. Həmçinin, güclü külək zamanı xüsusi açıq hava şəraitində baş verən yanğınların söndürülməsinin mürəkkəbliyi nəzərə alınaraq yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməsi tövsiyə olunur.